Əziz izləyicilər, dünyada və Azərbaycanda baş verən ən son məlumatlardan xəbərdar olmaq üçün kanala abunə olub video haqqında fikirlərinizi bildirməyi unutmayın. Facebook-un 100 minə yaxın Azərbaycanlı istifadəçisinin şəxsi məlumatları oğurlanıb. Belə ki, Facebook-un 533 milyon istifadəçisinin şəxsi məlumatları oğurlanaraq xüsusi hacker platformasında satışa çıxarılıb. Məlumata görə, Azərbaycandan olan 99.472 Facebook istifadəçisinin də şəxsi məlumatları oğurlanaraq satışa çıxarılıb. Faktla bağlı araşdırma aparılır.